Günün xəbərləri. AXC-P sədri Əli Kərimli seçiciləri ilə görüşüb. Aslan İsmayılovun seçki qərargahlarına hücum olub. İlqar Məmmədov seçiciləri ilə görüşüb. Oktyabrın 31-də 31 saylı Sıraxanı ikinci seçki dairəsindən namizədliyini AXC-P Müsava seçki bloku tərəfindən irəli sürmüş Azərbaycan Xarici Partiyasının sədri Əli Kərimli öz seçkiləri ilə görüşüb. Görüşdə iştirak edən şəxslər azadlıq, azad seçki şüarları səsləndiriblər. Azərbaycan sərvətləri olan və gözəl bir məmləkətdir. Lakin bu gözəl məmləkətin insanları xoşbəxt yaşaya bilmir. Bunun günahkarı Əliyev rejimi İlham Əliyevdir. Azərbaycan çoxsaylı problemlərin məngənəsindədir. Bunun həll etməklə başlıca yolu neftdən gələn pullarla əhalinin pensiyasını, sosial müavinətini artırmaqdır. Biz AXC-P Müsava seçki bloku olaraq bütün problemləri bilirik və problemləri həll etmək üçün proqramlarımız var deyə görüşdə iştirak edən Müsava Partiyasının başqanı İsa Qəmbər bildirir. Sizin bu münasibətiniz məni inandırır ki, hökumət bizdən qorxmaqla düz edir. Seçicilərim, siz ədalətin yanındasınız. Azərbaycanda inkişaf var deyirlər. Əgər inkişaf varsa, onda niyə 1-2 milyon insan 70 manata dolanır, 2-3 milyon insan pul üçün ölkəni tərk edir? İnkişaf yalnız məmurlar üçün var. Onlar özləri üçün yuvalar alırlar. Lakin xalqın güzaranı yaxşı deyil. Biz xalqa arxalanırıq və biz qalib gələcəyik deyə deputatla namizəd Əli Kərimli bildirir. Savaş aparan bir ölkənin Ali Baş Komandanı heç olmasa əskəri borcunu yerinə yetirmiş bir olmalıdır. Təşbici 20 saylı 2-ci Nərmanov seçki dairəsində Milli Məclis deputatlığına namizəd olan Aslan İsmayılovun seçki qərargahına basqın olub. Bu barədə Objektiv TV-yə Aslan İsmayılov özü məlumat verib. Aslan İsmayılov bildirib ki, oktyabrın 31-dən noyabrın 1-nə keçən gecə saat 01:25-də onun Həsənoğlu küçəsi 92 ünvanında yerləşən qərargahına hücum edilib. Qərargahdakı plakatlar cırılıb, mürəkkəblə bulanıb, yararsız hala salınıb. Qeyd edək ki, oktyabrın 29-unda da gecə Aslan İsmayılovun Atatürk prospekti 29 ünvanında yerləşən qərargahına hücum edilib. Mənim bütün plakatlarım yararsız hala salınıb. Qərargaha xeyli ziyan dəyib. Baş verənlərlə bağlı Mərkəzi Seçki Komissiyası və Daxili İşlər Nazirliyinə müraciət etmişəm, deyə o bildirdi. Oktyabrın 31-də 9 saylı Binəqədi 2-ci seçki dairəsindən deputatlığa namizəd İlqar Məmmədov öz seçiciləri ilə görüşüb. Görüşün aratarı jurnalist Şahfələ Çobanoğlu olub. İlqar Məmmədov müxtəlif əhəmiyyətli məsələlərə toxunmuşdur. İqtisadiyyatı güclü olmayan Ermənistan dövlətinin müəllimləri bizim müəllimlərdən çox maaş alır. Bunun iki səbəbi var. Birincisi, ölkədə mövcud olan korrupsiyadır. İkincisi isə iqtisadi resurslarımızın istifadəsi ilə bağlı ağılsız sərəncam verilməsidir, deyə deputatlığa namizəd İlqar Məmmədov qeyd edib. Bəzi namizədlər söz verirlər ki, problemlərinizi həll edəcəklər, amma etmirlər. İlqar Məmmədov xaricdə də tanınmış şəxsdir. O, Yerevanda keçirilən görüşdə NATO-nun kürsüsündən Azərbaycan torpaqları bizimdir deyən şəxsdir. İlqar Məmmədov Azərbaycanı Avropa Birliyində, Avropa Şurasında təmsil edirsə, əmin olun ki, sizi parlamentdə də layiqincə təmsil edəcək. Ona görə də çalışın ki, layiq olan namizədi seçəsiniz, deyə görüşdə iştirak edən Azərbaycan naminə İctimai Forumunun prezidenti Eldar Namazov bildirib. Görüşdə İlqar Məmmədov öz seçiciləri ilə müxtəlif problemlər ətrafında müzakirələr aparıb. Qeyd edək ki, görüşdə Respublikaçı Alternativ İctimai Birliyinin həm təsisçisi Natiq Cəfərli, İctimai Xadim Valih Mirzəyev və başqa şəxslər iştirak edib. Çox sağ olun.